Salam əsgər. Zeynal Turgut. Mən. Bahşəri Elbizar. Mən. Mehdudlu Mehdud. Mən. Yusuf Sadıq Dayan. Mən. Əsgər Ovasət. Mən. Hümmət Sadıq Şamrad. Mən. Hüseynov Adil. Mən. Hümmətov Səfayə. Mən. Zəfər Oruz. Mən. Adilov Səhid. Mən. Əhmədov Zamanşir. Mən. Allah verə Muhammed. Mən. Nadirov Rəşad. Mən. Şirov Sərvan. Mən. İsmailzadə Şəvqi. Mən. İlyasov Bəyrəm. Mən. Qudrov Ərəstun. Mən. Haviyev Yusif. Mən. Haviyev Balovlar. Mən. Süleyman Bilçin, Zeyd Seyhun, Mən. Qarızadə Zahir, Mən. Mustafa Yeşbər, Haşeyev Ramil, Rəhimli Rezzar, Abuşov Asır, Cəfərli Asır, Qəmbərov Mehman, Əlizadə Pəbil, Qəhmədov Erzamin, Rəhimli Bahır, Məhmədov Erşər, Yaqubov Yaqub, Ramazanlı Erzamin, Yusifov Erməddin, Qurbanov Rəcəl, Hüseyin Murad, Nərmanov İdris, Qüliyev Mehman, Qüliyev Agil, Qəlibzadə Fəxri, Əlizadə Nofər, Məhməzadə Əli, Ziyadov Fəqar, Seyirzadə Elməddin, Həsənov Təbriz, İsayir Toğruq, İskəndər Üqsad, Qarayev Elyas, Məhərəmov Əli, Naibov Devran, Zalazadə Zalan, Hüseynov Emin, Əliyev Orxan, Həsənov Azər, Mehbaliyev Eşər, Cəfərov Təbriz.